Salam dəyərli izləyicilər, hər birinizin sabahınız xeyir, hər birinizi xoş gördük. Azərbaycanımızı bütün qürbətdə yaşayan qardaşları salamlayıram. Bu günləri Bərdə At Bazarından çəkilişimizə başlamışıq. Allah, sağ ol, sağ ol. Allah alana da, satana da xeyir versin. İnşallah sizlər üçün gözəl bir video rolik hazırlayacaq, baxarsınız. Gözəl insanlar. Hal-hazırda elə yaxınlaşaq, ilk o qardaşın atını çəkək. YouTube kanallarımıza abunə olub, like verməyi də unutmayın. Çəkək. Neçəsindədir bu? Üçündə. Neçə edirsən bunu? 1000 manata. Belə neçə gedir maşının? Xamdır. Hardan gətirmisən? Görən boydan? Ağcabədədən. Buradan Ağcabədədəki izləyicilərimizə salamlayırıq. Allah hər birinin canını sağ eləsin. Qardaşın nömrəsini götürəcək. (92.31) Baba atın gəlsin, nömrəsi 92.31-dir. Bazar olsun. Neçəsindədir bu? Dördündə. Hardan da gətirmisən bunu? Belə neçə gedir maşının? 40-45. Qiyməti nədir? 1200 manat. Yox. Vallah zəngin gəlmir. 5 dəfə ötürmüşəm tərəfindən. Bir dənə atıb salamlaşmaq başlamışam. 92.09. Axsaqqalın nömrəsi 92.09. 1200 manata deyir. O şey vurublar, peyvənd vurublar, orada qalıb o. Neçəsindədir bu? Üçündə. Üçündə. Belə neçə gedir maşının? 40-ın. Nəsə bir problemi, bir xüsuru. Hardan gətmisən? Laçınlısan? Allah canınızı sağ eləsin. Qiyməti nədir? 1500-ə. Deyə. 23-25? Belə nəsə dedin, gedir maşının. Yəni, olsa kim alsa, sürü varacaq da bunun. Yorqadan çıxmağı zadı necə? Arada çıxır. Arada çıxmağı var, amma yəni, tez çıxmır da. Yəni, 500-də, 1 kilometrdə. Atlı dəğin dəyişdir. Yəqin ki, öz qapı heyvanın olar. Öz qapı, öz qapı olar. Boyu nə qədərdir bunun? Boyu 1.40-dır. 1.40-dır. Ha, laf gözəl. Xeyirli bazar olsun. Sağ ol, Allah köməkdə olsun. Hello.
1200'e. Neçe değil? 1200'e. Telefonu çekebilirsen. Ha? Telefonu çekebilirsen. WhatsApp mı? Zayıfladı. Dört katede. Aç WhatsApp'ımız. Ve vurdu satılsın. Yakşatısı gelir. Evet, o da yakşatıra indirimdir. Yani 55'i alır, 50'de menzile saklayır. 1000 mağata baba, 1000 mağata değil. 1000 mağata değilse ha? Moldur 66. Bu ne sesindeydi? 7'sinde. 7'sinde? Bela maçın üstte 45 yedir yoksa mı bela? Maçın üstte. Bire, bela 45 yedir yoksa maçın üstünde 45 yedir. Maçın üstte. Öldün nereden sen? İyi. Güzel maçın. Mı kadar arasında sen kadın? Ne sayarsın bana? Allah canını sağ olasın. 47. Buna bir tepki vereyim kaka. Tepkilen derken. Haa, ondan dolayı da kurban oldum. Boyunla kuzuyla değişmişse. Kaka bu neçesindeydi? Neçe değilsen bunu? 3000. Ha? 3000. Ya yalan değil kaka. 1800. diyorum ya. 3000'de. 3000'de. 45. Ha 45 yeri 15. 51.14. Bak bu artık 1800 manata değil. 45'te 7 çıkmaz. Pardon da getirsen bunu gör ben. Bak gözü. Belayla bela kim sürebilir 18'in? Biraz nadişti ama indin anlatmış. Lazım olsa sürerdi. Ya da böyle bir sürerdi. Lazım olsa sür baha. Sürsem sür bak şişesini. Katılın da sen bir de. Yaxşı heyvanın yaxşı da qiyməti var da. 45 saxlayır. Qardaşın dediyinə görə. İndi olanları çəkəcək, baxasın. O bu çayır atı çəkək. Bu ne səsindədir? Kəmini ta, kəmini. Ne səsindədir? Kəmini, sənə kəmini. Çoxsun Allah durmağı gətirir. Yəni, sat. İndi olanlardan çəkmiş. Videomuzu burada da yekunlaşdıracaq. YouTube kanallarımıza abunə olub like verməyi unutmayın. Allah'a emanet olun. Allah sizleri korusun. Gelin hafta görüşmeyi müdürler. Ben sizlerle sağollaşıram. Allah sizleri korusun. Var olasınız. Bir dahaki değerli izleyicilerimiz.
Sabirabadda 11 baş simental nəhlər var, ağır boğaz. Biri balalıdır, onu ağır boğaz. Bir ay, bir ay 15 gün, bir ay 10 gün yəni vaxtlar qalır. Ən uzağı bir ay 15 gün. Videonun arxasında yerləşdirəcəyik. Videosunu. Bugünlük Bərdə bazarından bu qədər. Allaha əmanət olun, Allah sizləri qorusun. Bu atı aldılar, qaralında olan. Yəni kim istəsə, bu qardaşımla nömrəsi var. Bizdə. Salam dəyərli izləyicilərimiz, hər birinizin hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Biz bu günləri Sabirabad rayonunun Qardaş kəndində bax belə 11 baş heyvanımız var. Daha doğrusu 12 idi, biri satılıb 11 başdı. Və balalı da var. Bir də ki, yetik ağır boğazlar var. 1, 2, 3 cığarına qədər. Qiymətləri də ki, gözəl qardaşlar, yəni qardaşla özünüz birbaşa danışarsınız. Heyvanlar ucu ağır boğazlardır. 11 baş heyvandır. Gördüyünüz kimi. Bax, orada 2 dənə qara ala var. Südləri hal-hazırda bir dəqiqə 20 litrdir. Yemsiz ha, yem vermirlər. Yem versəniz 30 litrə qədər süd ala bilərsiniz. Yəni buyurub baxa bilərsiniz heyvanlarımıza da. Gördüyünüz kimi. Qiymətləri də ki, qardaş, razı-razı qiymətlərdir. Qardaşın əlaqə nömrəsini deyirəm, buradan birbaşa efirdə düşsün. Birdən olur ki, bizə zəng çatmır, yəni qardaşla əlaqə saxlayırsınız. 050-597-96-32 əlaqə nömrəsi. Heyvanları tam çəkəcəm. Yəni, heç bir problem yoxdur. Qardaşım öz təsərrüfatıdır, yəni alversiz ad döyür. Satmaqda da fikri odur ki, yəni qardaş mağazin işlədir, ondan bu iş uyğun gəlmir. Yəni qardaş bunu çox atmaq istəyirmiş. Bu günləri, yəni qardaş onu satmaqda, yəni dükandan bu iş əməl yemir. İndi o birilərin balasını da göstərəcəm. O qaraların. Qaranın ikisi də balalıdır. Biri. Hansı da onun balası? Balası budur, dəyərli izləyicilərimiz. Görün nə gözəl balası var. Özə suyunu maylanmadı. Ha, bax, bu heyvanın demək olar ki, gələcəyi var. Erkək baladır. Haradasa bu, neçə aylıqdır bu bala? Ha? 70 günlük baladır, baxın. Baxın, bax, bu qaranın balasıdır. Qiymətləri də ki, gözəl qardaşlar. Burada hər qiymətə var. Bax, belə bunun hamısını kom istəsəniz, kom istəsəniz. Kom belə 3800 manatdır qiymətləri. Amma indi dənə-dənə, indi içindən kimsə götürürsə, onların qiymətini özünüz razılaşarsınız, gözəl qardaşlar. Yəni, qardaşın fikri satmaqdır. Bax, balası onundur. 20 litr südü var. Yem verilmir. Verilsə
30 litr gözünü qırpadan südün alaysın. Ağır boğazlı heyvanlardır. Yəni bunların nə qədər vaxtı qalıb doğma? Eləsi var ki, bir 10 gün çəkə, bir ay çəkə. Bir aya bunun 6-sı, 7-si doğacaq. 11 baş heyvandır, biri balalıdır. Yəqin ki, o birisi də vaxtına nə qədər var? O. Ən gecə 2 aya. Ən gecə 2 aya, yəni hamısı bala verəcək. Gördüyünüz kimi də hamısıdakı qardaşın öz həyatının heyvanlarıdır. Qardaş bu videonu çəkib atmışdı bizə, düzdür. Bizim çəkməyimizlə, onu çəkməyin arasında fərq oldu ki, qardaş bunu çəkəndə telefonu düz tutur çəkir. Ekran yığılır, o videonu qoyanda video yığılır, bir qısa bir şey olur. Onun üçün də biz bunu elə özümüz gəldik ki, çəkək. Qardaş özü də, yəni orada sizinlə razılaşacaq. 11 baş heyvandır. Sabirabad rayonu qardaş kənddədir. Qardaşın nömrəsini bir daha deyirəm. 050-597-96-32. WhatsApp-ı da var. Yığın. Gəlin, rahat da bir yerdədir. Yəni vallah, yəni aparıb qapıda saxlamağına dəyər. Yəni yenə deyirəm, bu alıb satan deyil. Bax, o çöldəki mağazin onunkidir. Yəni o mağazindən bu iş vermir. Həmin mal da alınacaq ki, həmin heyvan saxla, özü də yəni 12 dənə heyvandan ötərin. Gərək bir itici tutasan, zanət eləyəsən. Oyuncaq əmir. Qardaşa yazarsınız birbaşa WhatsApp-ına. Konum atar. Çox rahat bir yerdədir. Yəni yolun qırağındadır. On bir baş heyvandır. Bax, 3, 6, 7, 4 dənə də bu yüzdən 11 dənə. Bir aya, 2 aya, yəni doğası, yəni ondan özəsi yoxdur. Buyurub baxa bilərsiniz tam ətrafla. Belə, yəni dediyimiz kimi 3800-ə kom verir, amma belə dənə-dənə, yəni onu özünüz danışıb, özünüz razılaşmalısınız. Bu günləri bazarda bax belə bir dananı, bax belə bir dananı. 1200-1300 manatdır qiyməti. Bax belə bir dananın qiyməti. Yəni bazara çıxanlar hamısı bilir. Özü Avstraliyadan gəlmiş heyvanlardır. Yəni oradan. Bizdən çəkib göstərmək. Sabah inşallah bunu biz Bərdə mal bazarının videosunda içində yerləşdirəcəyik bu videonu. Videoya sonuna qədər baxın ki, yəni bu günlər ayın 13-dür, ha? 12-si? 12-si. 12-si sentyabr. Yəni bu heyvanlar satılana qədər bu videolar bizim çəkilişlərin hər birinin içində yerləşdiriləcək. Yəni uzaq başlı bu heyvan, yəni, bugün buradadır. Yəni, axtaran qardaşlar var ki, görmürlər. Həm də təzə video ayrı bir şeydir.
Oldu dəyərli izləyicilərimiz. Allah bir daha alana da, satana da xeyir versin. Buradan Rusiyada bizim çox gözəl qardaş, hər biri bizim qardaşdır, fərqi yoxdur. Süleyman qardaş var, Sabirabaddır. Buradan ona da aqronomu salamlar göndərirəm. Allah canını sağ eləsin, hər birinə göndərirəm. Allah hər birindən razı olsun. On bir dənə heyvandır. Cəmsi.